Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə, gözəl bir yerdə, villalar olan yerdə, səviyyəli bir məhəllədə, gözəl bir yerdə, demək hörmətli izləyicilər, qay yoluna çatmamış, posta çatmamış, villalar olan ərazidə, gözəl bir yerdə, 4 mərtəbəli, 9 sotun içində təmirli, gözəl bir villamız satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara belə gözəl evlər qismət eləsin. Sona qədər izləyin, ev haqqında bütün məlumatlarını sizin nəzərinizə çatdıracağam. Gördüyünüz kimi, həyətyanı sahəsində, həyətində yay üçün, mətbəx üçün belə besetkası, yayda zətdə oturmaq üçün gördüyünüz kimi ev sahibi burada belə bir şərait yaradıb. Manqalxanası burada ayrıca ev sahibi yaradıb. Gördüyünüz kimi də bax burada hazır manqalxanası. Belə çörək pişirmək üçün topka kimi belə ev sahibi belə bir gözəl bir şey düzəldib burada. 9 sotun içində kupçalı, tam paket, torpağın da evində kupçası var. Evin üzü hər yeri demək olar, hasarları, evin özü ağlay daşlarla üzlənib, evi hər tərəfə belə demək olar, ağlayla üzlənib. İndi bunu sizə ətraflı çəkeyim. Demək bu evin 2 yerdən girişi var. Bir buradan, bir də bu tərəfdən də var girişi. 2 yerdən girişi var. Həyətyanı sahəsi gördüyünüz kimi 9 sotun içindədir, kupçalıdır. Buradan da bir giriş var, amma biz aşağıdan girəcəyik. Bura axıran otağıdır. Hörmətli izləyicilər, nəzərinizə çatdırım. Həyətində burada sanitar qovşağıdır. Ev var, göstərirəm, hamısı ağlaydı. Bütün evin hər tərəfi. Yəni sağ-sol tərəfi, bir də arxadan başqa. Evin demək olar, sağı, solu, qabağı, ağlaydı. Bura axıran otağıdır, hörmətli izləyicilər. Keçən indi evin içi ilə tanış olduq. Həyətyanı sahəsi ilə gördüyünüz kimi tanış olduq. Bar verən meyvə ağacları da var, yaşıllıqları var. Besetkası, fəvvarəsi, hər şey qaydasında. Keçən indi evin içi ilə tanış olaq. Daxil oluruq evin içinə, hörmətli izləyicilər. Biraz biz çəkir ki, bax, yəni biz çox dəqiqə də vaxt istəmirik ki, tez qutaraq, çəkişdə tez eləyək ki. Demək, girən kimi dəhliz, istipol, sağ tərəfdə. Bura qazanxanasıdır, girən kimi sol tərəfdə qazanxanası. Bura hörmətli izləyicilər, əvvəl demək buranın hovuzu olub, ev sahibi təzən doldurub, yenə kabimetə qılıb, artıq əşyalar zadı yığırlar. Bunu nəzərinizə çatdırım ki, yəni hovuzu təzən yenə düzəldib hovuz eləmək mümkündür. Ev sahibi ləğv eləyib. Burada hamamı sanuzili, parnoyu, hardan açılır bura? Neyəm sıxdı bura? Neyse bağlıdır. Parno hissəsi birdən yaxından çək görsün. Burada da yenə caqquzi sadəcə hamısı qaydasında. Açılmır. Gedək. Neyse bağlıdır. Gəl. Bura qaraj hissəsidir. Hörmətli izləyicilər, nəzərinizə çatdırım. Qarajdır birbaşa, qarajdan maşın həyətə belə qaraja daxil olur çöldən. Burada da yenə artıq əşyalar yığmaq üçün belə bir yeri var. Balonlarınızı saxlamaq üçün. Gördüyünüz kimi. Gedək. Qarajla da tanış olduq, qalxırıq yuxarı. Ev o qədər böyüdür ki, biz istəmirik çox dəqiqə geçsin. Yəni, təqdimatda sirki tez tutarsın. Demə, pləkanları bahalıdır. Ara mərtəbələri hamısı monolitdir. Qapıları əllə yığılma qapılardır. Bunu nəzərinizə çatdırım. Girən kimi sağ tərəfdə sanuzel. Sanitar qovşağı ayrıca. Burada da bir dənə yenə bir hamamdır. 2-ci mərtəbədir. Bunu nəzərinizə çatdırım. Duş kabinası da hamısı qaydasında, təmir vəziyyətdə, hər şey qaydasındadır. Döşəmələri parketdir. Ara mərtəbələr hamısı düz monolitdir. Bura mətbəx hissəsidir. Gördüyünüz kimi, mətbəx haradasa 20 kvadrat olar. Gördüyünüz kimi, hər şey qaydasında. İndi parketə kim əl vursa, alan adam parketə əl vurmalıdır, amma əslində qapılar da çox səviyyəli qapılardır.
Burada bir qonaq otağıdır. Gördüğünüz kimi. Təmirləri qaydasındadır, hörmətli izləyicilər. Yəni kim alsa burada boylar zaten özü dəyişə bilər, öz zövqünə uyğun, amma yaxşıdır. Bura bir xoldur, oturmaq üçün. Ev sahibi burada belə bir xol yaradıb. Divanlar zadı qoyub belə oturmaq üçün. Gördüğünüz kimi də xolu zadda. Araları, ara kəsmələri qoşadır. Çünki ara mərtəbələr monolitdir deyə. Burada yenə də bir qonaq otağıdır. Gördüğünüz kimi, hardasa 30-35 kvadratlı bir qonaq otağıdır. Kabineni çək, oranı görsənsizlər, yəni her şey var. Gəl. Aşağılarla tanış olduq. İkinci mərtəbəyə tanış olduq, qurtardıq. Qalxırıq üçüncü mərtəbəyə. Qapılar bildiği kimi qeyd eləmişdim. Pləkanlardır hamısı. Səviyyəli, bahalı taxtalardan yığılıb. Qalxırıq üçüncü mərtəbəyə, hörmətli izləyicilər. Qalxan kimi. Aşağıda olduğu kimi eyni yenə də burada sağda sanuzeldir, sanitar qovşağı ikisi ayrıdır. Sanuzeldir, sanitar qovşağı. Burada da yenə bir hamam hissəsidir. Üçüncü mərtəbədə burada yenə ayrıca bir xoldur, oturmaq üçün ayrıca. Geniş yataq otağı. 4'ün 5'e, 4'ün 6'ya 24 kvadratlı hardasa otaqdır. Otağın içində sanuzeli. Buranın da ayaq altları hamısı parketdir. Burada yenə bir yataq otağıdır. Gördüğünüz kimi hardasa bu da elə 20-24 kvadrat olar. 4'ün 6'ya, 4'ün 5'e rahat var. Sonda burada bir uşaq otağıdır. Hardasa 18-20 kvadrat. Təxmini ölçü deyirəm, az fərq eləyər. Bir otaq da buradadır. İş otağı kimi nəzərdə tutulub. Görürsünüz burada stol zatı qoyulub. Şivaniyyə zatı qoyulub iş otağı kimi. Hardasa burada 18-20 kvadrat. Demək, hörmətli izləyicilər, burada 1, 2, 3, 4, 5 otaq da buradadır. Qalxır axırıncı otaq, yuxarı, 3-cü, 4-cü mərtəbəyə. Evin təmiri görürsünüz qaydasındadır. Yəni, ehtiyac yoxdur. Düzdür, indi bəzi işlər var, görüləsi işlər var, amma ev ideal evdə. Evə söhbət ola bilməz. Burada mansardır. Hardasa 50-60 kvadratlı mansardır. Gördüğünüz kimi də mansar təmir vəziyyətdədir, balkon çıxışıdır. Hamısı qaydasında. Demək, buranın da mətbəxi var ayrıca. Hörmətli izləyicilər, nəzərinizə çatdırım. Burada bir sanuzeldir. Duş kabinin ikisi bir yerdə. Burada mansarın mətbəx hissəsi. Bir yataq otağı da buradadır. Qoyuranda göstərim. 50-60 bir dənə geçə bir məclis eləyəmək olar burada. Gördüğünüz kimi burada da bir yataq otağı var. Mansarın bir yataq otağıdır. İstirahat eləmək üçün rahat bir otaqdır. Hörmətli izləyicilər, nəzərinizə çatdırım, yenə qeyd edeyim. Demək, Biləcər ərazisidir. Greenville deyilən əraziyə yaxındır. Demək, 9 sotun içindədir. Ekologiya postusuna çatmamış villalar olan yer var. Böyük bir səviyyəli bir məhəllədir, prestijli məhəllədir, gözəl bir yerdə yerləşir. Şəhərə də rahat gedib gəlmək üçün çox rahatdır. Kimlər evini satmaq istəyirsə 055 389 38 08 nömrəsinə əlaqə saxlayın, evlərin satılmağına köməklik göstərə bilərik. YouTube-da, Instagram-da, TikTok-da Seç Al Əmlak səhifəsinə daxil olursunuz, orada istədiyiniz qiyməti evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, kodları götürmək yaddan çıxmasını, hörmətli izləyicilər. Evin qiyməti, start qiymət 780 min
start qiymətdir. Real alıcı olsa endirimi birbaşa sahibindən görüşəcəksiniz. Son sözü hörmətli izləyicilər. Ev sahibi deyəcək. 780 min start qiymət. Yəni əvvəllər bu bazara baha çıxıb, 1 milyona çıxıb açığın deyim. Endirib, ev yəsi endirib, 780 minə endirilib, yenə də real alıcı olsa endirimi birbaşa sahibi ilə danışacaqsınız. Sona qədər izlədiyi üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alan